Ermənistanda inqilab yolu ilə hakimiyyətə gələn Nikol Paşinyanın Amerikalı iş adamı George Soros'un təsis etdiyi Soros Açıq Cəmiyyəti Soros Fondu tərəfindən dəstəkləndiyi çoxdan deyilir. Bunun nəinki Ermənistanın daxilindəki siyasi qüvvələr, hətta beynəlxalq analitiklərdə zaman-zaman şərh ediblər. Ona görə də Paşinyanın 2018-ci ildəki küçə yürüyüşləri, qanunsuz mitinqlər və kütləvi aksiyalarının arxasında əslində hansı qüvvələrin dayandığı hər kəsə bəllidir. Bu qüvvələr nəhayət küçədən gələn Paşinyanın başnazir olmağına da nail oldular. Bundan sonra Ermənistanın daxili siyasətində parçalanmalar baş verdi. Hakimiyyət faktiki olaraq Qarabağ klanı və anti-Sorosçu müxalifətçilər arasında var-gəl etməkdədir. Baxmayaraq ki, Paşinyan özü süni davranışları ilə vəziyyətin belə olmadığını, əksinə hər şeyin onun ürəyincə olduğunu göstərməyə çalışır. Onun Soros'un əlaltısı olmaqda ittiham edənlər isə ən sərt şəkildə cəzalandırır. Son həbslərində anti-Soros camiyyəsində baş verdiyini iddia edənlər az deyil. Belə qənaətə gəlinir ki, Paşinyan əsasən Rusiyaya meyilli olan anti-Soros ovqatlı siyasiləri sıradan çıxarır. Ermənistandakı bu təzəhürləri bəs necə dəyərləndirmək olar? Söylənən fikirlərlə bağlı beynəlxalq məsələlər üzrə ekspert Yecanə Hacıyeva Bakı xəbərə açıqlamasında deyib ki, Ermənistanda baş verən hadisələrə sırf Soros kontekstindən yanaşmaq olmaz. Siyasi səhnədən diktator üsullarla uzaqlaşdırılan çəkilən Ermənistan fraksiyasının sədri hakimiyyətin ilkin dönəmlərində Paşinyanın özünə də sərf edildi. Çünki onun üzərindən Rusiya ilə oynaya bilirdi. Köçəryan və Serj Sarkisyan kimi Rusiyaya meyilli olan dərin əlaqələrə malik siyasətçilərin rolunu o biznesmen Qacik Sarıqyana verməklə siyasi balansı təmin etmək istəyirdi. Ancaq sonra gördü ki, Qacik onu parlamentdə açıq şəkildə söhür, lağa qoyur. Paşinyanın bu həddə gəlib çıxmasının özü də təəccüb doğurur. Çünki hiss olunur ki, o ölkəyə nəzarət edə bilmir, yalnız Qarabağ kartı ilə manipulyasiya etməklə özünü daxili auditoriya qarşısında qoruya bilir. Ki verin, hər dəfə vəziyyət pisləşəndə o Qarabağa səfər edir, biraz hal yığıb geri dönür. Qacikin həbsi elə bir ciddi təlatıma səbəb olmayacaq, çünki onun cəmiyyətdə dərin nüfuzu yoxdur. Yekun rəy budur ki, Paşinyanın repressiya apardığı şəxslər Rusiyaya meyilli adamlardır. Burada sırf Soros faktoru rol oynamır. Ümumi anlamda bu düstur alınır. Çünki Rusiyaya meyilli olmaq elə anti-Soros olmaq deməkdir. Amma Ermənistanda Sorosla bağlı maraqlı proseslər yaşanır. Sorosun uşaqları deyilən zümrə heç vaxt hakimiyyətdə bu qədər təmsil olunmuyub. Vahid Ermənistan Partiyasının sədri Xaçik Asriyan bildirib ki, milli suveren dövlətləri məhv edən Amerika və avantürist Soros Ermənistanda öz geniş şəbəkəsini qurub. Faktiki olaraq Ermənistan hakimiyyətini ələ keçirib. Bu faktdır. Amma gəlin görək, həmin şəbəkənin özü hazırda Paşinyanı qəbul edirmi? İndi onlar yavaş-yavaş Paşinyanın arxasından çəkilir və prosesi özləri yönətmək istəyirlər. Faktiki olaraq Paşinyan onlar tərəfindən də küncə sıxılmış vəziyyətdədir.